Heydər Əliyevin gənclərə örnək siyasi kursu. Dekabrın 7-sində Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının və Bakı Gənclər Mərkəzinin birgə layihəsi olan Heydər Əliyevin gənclərə örnək siyasi kursunun növbəti qonağı İki Sahil qəzetinin baş redaktoru, əməkdar jurnalist Vüqar Rəhimzadə olub. Heydər Əliyevin gənclərə örnək siyasi kursunu bizə təşkil etdiyi üçün Gənclər Mərkəzinə və Yeni Azərbaycan Partiyasının təşəkkürümüzü bildiririk. Mən bu kursda dəyərli məlumatlar əldə elədim və bu kursda tanış olduğum daha şəxsiyyətlər sayəsində bir çox yeni məlumatlar əldə elədim. Bu günlərin və bundan əvvəlki günlərdə iştirak elədiyimiz Heydər Əliyevin gənclərə örnək siyasi kursunda iştirak elədik. Və burada biz bu vaxta kimi Heydər Əliyevin dəfələrlə təkrarlanan, ancaq tam da işıqlandırılmayan fədakarlığı ilə bağlı məlumatlar topladıq. Dəyərli alimlər, belə deyək də, hörmətli insanlar tərəfindən, hansı ki Heydər Əliyevin öz aparatında belə deyək də, çıxış eləyən insanların, onun əsl həyatı ilə bağlı yaxından maraqlanan insanların bizə öyrətdiyi, bizə işıqlandırdığı xüsusi örnək məlumatlarla tanış olduq və bununla bağlı həm Yeni Azərbaycan Partiyasını, həm də Bakı Gənclər Mərkəzinə təşəkkürümü bildirirəm. Artıq bir neçə gündür ki, ümumi lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş gənclərə örnək siyasi kursunda iştirak edirik. Bir Azərbaycan gənci olaraq bu layihədə iştirak etmək bizim üçün çox xoş oldu. Çünki layihənin birinci günündə qonaqlardan biri Sidiq İmamverdiyev olmuşdu və onun çıxışı bizim üçün çox xoş və maraqlı olmuşdu. Təşəkkür edirik. 5 günlük siyasi kursun 3-cü gününü giriş sözü ilə açan Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin üzvü Bakı Gənclər Mərkəzinin direktoru Nərgiz Babayeva sözü gedən layihə çərçivəsində keçirilən görüşlərin gənclər üçün çox faydalı olduğunu, geridə qalan 2 günün məhsuldar keçdiyini bildirib. Gənclərin heç yerdə eşitmədikləri vacib məlumatları bu layihədən öyrəndiklərini qeyd edən Nərgiz Babayeva bugünkü görüşün məramı və məqsədi ilə bağlı məlumat verib. Həmçinin Vüqar Rəhimzadənin tərcüməyi halı, həyat yolu, uğurlu fəaliyyəti barədə qısa məlumat verən Nərgiz Babayeva bugünkü maraqlı mövzunun Heydər Əliyev və Azərbaycan mətbuatı olduğunu diqqətə çatdırıb. Gəncləri fəal olmağa, dəyərli qonağın çıxışından qeydlər götürməyə çağıran mərkəzin direktoru həmçinin layihənin tərəfdaşı olan Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatına təşəkkür edib. Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının sədri Araz Xudadanov bildirib ki, bugünkü görüşün əsas məqsədi ondan ibarətdir ki, ulu öndər Heydər Əliyevin zəngin irsini gənc nəslə çatdıraq. Həmçinin istəyirik ki, müxtəlif təhsil ocaqlarından gələn gənclər arasında dostluq əlaqələri şəbəkələşmə yaransın. O layihənin bugünkü qonağı Vüqar Rəhimzadənin hələ 23 yaşında olarkən ulu öndər Heydər Əliyev müsahibə götürdüyünü və 1992-ci ildə yeni siyasi partiya yaratmaq çağırışı ilə ulu öndər Heydər Əliyevə müraciət ünvanlayan məşhur 91-lərdən biri olduğunu qeyd edib. Təqdimata görə təşəkkürünü bildirən İki Sahil qəzetinin baş redaktoru, əməkdar jurnalist Vüqar Rəhimzadə gənclərlə ünsiyyətdə olmağın, təmas qurmağın çox vacib amil olduğunu xüsusi vurğulayıb. Bildirib ki, gənclər müasirlik simvolu, işıqlı gələcək, həyata baxışın çox önəmli nümunəsini ortaya qoyan cəmiyyətin bir hissəsi deməkdir. Özünün tələbəlik həyatından, hərbi xidmət illərindən, ictimai siyasi, o cümlədən jurnalistika fəaliyyətindən söhbət açan Vüqar Rəhimzadə ömrünün yarıdan çoxunun mətbuatla bağlı olduğunu diqqətə çatdırıb. Baş redaktor Ulu Öndər Heydər Əliyevlə bağlı xatirələrini gənclərlə bölüşüb. Bildirib ki, 1990-cı ildə ilk dəfə ümumilli liderlə təmasda olmağım həyatımın ən yadda qalan anlarından biridir. Dahi liderin mətbuatın inkişafına verdiyi töhfələrdən geniş söz açan Vüqar Rəhimzadə Azərbaycan mediasının bugün cəmiyyətin tərəqqisinə xidmət etdiyini vurğulayıb. O, bu sahəni seçdiyi üçün özünü çox xoşbəxt hiss etdiyini söyləyib. Diqqətə çatdırıb ki, Ulu Öndərin 1998-ci il avqustun 6-sında mətbuata senzuranın ləğvi ilə bağlı fərmanı ölkədə müstəqil mətbuatın gələcək inkişafı istiqamətində son dərəcə mühüm addım olub. Bugün dövlət başçısı İlham Əliyevin həyata keçirdiyi uğurlu siyasət nəticəsində mətbuatımız yeni inkişaf mərhələsini yaşayır. Hazırda ölkə əhalisinin 85% internet istifadəçisidir. Bugün cəmiyyətin avangard hissəsi olan və müasir dövrün çağırışlarına cavab verən Azərbaycan mətbuatı dövlətçiliyin daha da möhkəmləndirilməsi istiqamətində üzərinə düşən mühüm missiyanı şərəflə yerinə yetirir. Sonda Vüqar Rəhimzadə gəncləri maraqlandıran sualları cavablandırıb. Cavid Əkbərov, Samir Paşayev, İki Sahil TV.